Salam əziz dostlar ve değerli izleyiciler, yeniden sizlerin karşısındayım ve bugün maraqlı bir video çekeceğim. Videonu çekmemişler ama onu deyim ki, kanalda hal-hazırda 550'ye yakın video var. Ama əfsus olsun ki, mən hələ də bu verilən 4000 saat baxışını keçə bilməmişəm. Ve sizden bir xahişim var ki, kanalı paylaşın ve en azından bu kanaldan yararlanırsınızsa, demeli kanalı paylaşa bilirsiniz. Eğer yararlanmışsınızsa, elbette ki kanalı blok edib, kanaldaki videoları izlemeye bilirsiniz. Yani bu normal bir şeydir. Və sizdən təkcə bir xahişim var ki, videoları izləmək və bu saat baxışını keçmək. Və burada mən belə bir saytı təqdim edeceğim. IELTS-ə bağlı bir maraqlı saytdır. Deməli, bu sayt vasitəsilə siz IELTS-ə aid olan bu Cambridge kitablarını rahat şəkildə işləyə biləcəksiniz. Yəni, gidib artıq da kitabdan falan işləməkdənsə, online formatda IELTS-in real online formatda imtahanda necə olur, o formatda istifadə işləyə bilərsiniz. Məsələn, burada deyək ki 15-cidir. Məsələn, test 1-ə başlayırsınız. Məsələn, 40 sualdır. Reading və writing də var. Məsələn, reading də həmçinin burada var və rahat şəkildə pulsuz şəkildə işləyə bilərsiniz. Yəni imtahanda necə bir formatsa, burada da demək olar elə bir formatda verir və bütün kitabları sizlərə təqdim edir. Və hətta digər formatda da testlər var ki, onları bizə verir. Məsələn, burada rahat şəkildə başlaya bilərsiniz və işləyə bilərsiniz. Sonra axırda isə ümumi cavablarınızı submit edirsiniz və burada hətta bizə gündəlik çalışmalar da verir. Gündəlik sizə necə deyərlər bir cədvəl düzəldə bilərsiniz. Yəni bunlar özləri də onu verir. Sadəcə sayt böyük bir saytdır. İçini araşdırın, amma burada müəyyən kitablar da verilib. Sadəcə bu kitablar pulludur və bu kitabları necə deyərlər yükləyə bilərsiniz, amma yükləsəz sizdən müəyyən kod istəyəcək. Yəni o kodu gərək əldə edəsiniz. Amma ki sadəcə olaraq bu praktik olaraq yaxşı kitab olduğu üçün mən sizə bunu böyle. Məsələn, bugünün praktiklərdir. Baxın, belə işləyə bilərsiniz. Kanalı aşağı yerləşdirəcəm, yəni daha doğrusu səhifəni.